Hamza salam dostlar, mən Sənan Əhmədov, kanalıma videoma xoş gəlmişsiniz. Dostlar, qarın çoxu əridi. Qar əridiyi üçün çayda daşdı. Dostlar, sizdən bir istəyim var. Bir saniyənizi ayırıb videoya like atıb kanala abunə olmağı unutmayın. Dostlar, mən inəkləri sulayana kimi mamam noxudlu piti hazırlayıb. Dostlar, yeməyimizi yedik. İndi bir yerə çıxacağım, oradan sizə kəndimizin mənzərəsini göstərəcəm. Dostlar, burada bizim kəndimiz. Nə qədər balaca olsa da, çox gözəl bir kənddir. Dostlar, kəndimizin mənzərəsini göstərdim. Öyə gəldim, mamam bizə qoznaq hazırlayır. Bu gecə niyyət gecəsidir. Allah hamının niyyətini, orucunu qəbul eləsin. Dostlar, mamam qoznağı hazırlayanda mürəbbə suyu, bal, bir də cöyüz qoyur içinə. Dostlar, qoznağımız hazırdır. İndi yağlı kağızın üstünə tökür mamam.
donsun, yeməyə hazır olsun. Qoznağımız hazırdır, soymağını gözləyirik. Dostlar, qoznağımız da hazırdır. Dostlar, bugünlük bu qədər. Videoya like atıb kanala abunə olub bizə dəstək ola bilərsiniz. Sağ olun, salamat qalın.